O'zbek va Ozarbayjon xalqining tili va dini bir, madaniyati va milliy qadriyatlari uyg'un, tarixi va an'analari bir-biriga yaqin bo'lgan qardosh xalqlardir. Shu bois bu ikki xalq o'rtasidagi munosabatlar keyingi yillarda yanada mustahkamlanib bormoqda. Ikki mamlakat o'rtasida madaniy-gumanitar sohalarda amalga oshirilayotgan hamkorlik aloqalari tufayli bu qardosh xalqlar orasidagi do'stlik yanada mustahkamlanmoqda. Ozarbayjon ölçünü şimdi gezip göreceksiniz. Sürekli inkişaf ediyor. Günü günden güzelleşiyor. Ozarbayjon'un iktisadi durumu artır. Ozarbayjon'un büyük bir turist potansiyeli var. Dünyanın her yerine insanlar gelir. Bizim Ozarbayjon'da büyük nersi yüzden çok millet, etnik mensubiyete mensup olan insanlar var. Yani bunların hiçbirinin problemi yok. Ben isterdim ki Özbekistan matbuat adamları, medya kuruluşları daha sık emektaşlık eylesin. Medeniyet insanları, incesenet insanları, şairlerimiz, yazıcılarımız. Elbette bu istikamette demek olmaz ki iş görülmür, görülür. Öten Ozarbayjon Özbek lügəti nəşr olundu. Bu əslinin qalanda çok büyük bir, uğurlu bir hadisə. Bu həm milletlerimizin yaxınlaşmasında, yani iki kardeş xalqın birbirini daha yakından tanınmasında, birbirinin dertlerinin, sevinclerinin de daha ortak olmasında, medya kuruluşlarının, hem incesenet adamlarının, hem mətbuat adamlarının büyük önemi olardı. Bilamiz ki şu yıl 9 fevral kuni Ozarbayjon'da parlament saylovlari bo'lib o'tdi. Dünyanın 52 yakın mamlakatidan 200'ga yakın ommaviy axborot vositalari vakillari ushbu siyosiy jarayonlarni bevosita yoritib bordi. AQSh, Meksika, Germaniya, Buyuk Britaniya, Fransiya, Italiya, Turkiya, Rossiya, Qozog'iston, Qirg'iziston, Tojikiston va boshqa mamlakatlar jurnalistlari bilan bir qatorda O'zbekiston umumiy uyimiz ko'rsatuv ijodkorlari ham mazkur saylovga kuzatuvchi sifatida jalb etildi. Все у нас выборы идут все демократично, все люди приходят свободно, все голосуют, все что надо создали для них условия. Все, никаких проблем. Наблюдатели сидят. В каждом выборах там 35 здесь, 35 там, 35, 3 этих выборных, там 7, 8, 9. Никаких пока проблем нету и должно не быть. Слава Богу, все создали для них. Пускай приходят, голосуют. В этот раз молодежь много. Сейчас почти 40-50% молодежи. Мы думаем, что молодежь будет впереди. Наш президент такие условия создал, чтобы все молодежь все выдвигали вперед. Все обновляется, все у нас все идет по-новому. Дай Бог, что все будет нормально. Shu o'rinda mazkur saylov bilan bog'liq ayrim ma'lumotlarni keltirib o'tmoqchimiz. Ozarbayjon Milliy Majlisi deputatligiga 1314 nafar vakil o'z nomzodini qo'ygan bo'lib, siyosiy partiyalardan 246 ta, tashabbuskor fuqarolik guruhlaridan 11 ta, fuqarolarning o'z tashabbuslari bilan 1068 nomzod saylov komissiyasi tomonidan ro'yxatga olingan edi. Ozarbayjon Markaziy saylov komissiyasi raisi Mazahir Panaxov saylov natijalariga boshlangan matbuot anjumanida ma'lum qilishicha, parlament saylovlari 125 ta saylov okrugiga qarashli 5573 ta saylov uchastkasida bo'lib o'tdi. Xorijdagi fuqarolar uchun 10 ta saylov okrugi tashkil etildi. Umuman olganda Ozarbayjonda bu yilgi parlament saylovlari tegishli qonunchilikka muvofiq holda tashkil etildi. Unda o'zlarining fuqarolik huquqidan foydalangan barcha ozarbayjonliklar faol ishtirok etib, o'zlari xohish bildirgan nomzodlarga ovoz berishdi. Я кандидат химических наук. Много лет преподавала. Раньше научно-исследовательском работала, а потом занималась преподаванием более 20 лет. Я считаю, что от этих выборов что можно ожидать? Выборы, они проходят демократично, чувствуется. Мы голосуем за того человека, которого считаем нужным, которого примерно знаем. Я, например, проголосовала за такого человека. Я надеюсь, что после выборов произойдут положительные, хорошие изменения, и в парламенте будут те люди, которые будут защищать интересы народных масс, простых людей, которым хочется, с каждым днем хочется жить все лучше и лучше, что у нас сейчас фактически наблюдается.
Saylov munosabati bilan Ozarbayjon Respublikasiga taklif etilgan ommaviy axborot vositalari vakillari mamlakatning yirik sayyohlik markazlari hamda diqqatga sazovor joylarida ham bo'lib, Azar xalqining milliy urf-odat va an'analari bilan ham yaqindan tanishish imkoniyatiga ega bo'ldi. Men son yıllar Özbekistan'da olan değişiklerin büyük bəxtəvərliyini yaşayırım. Yani doğrudan da adam gurur hissi keçirir ki bu prosesler gelir, bu işler olur orada. Bunlar da çok yaxşı da, bunların derinleşmesi lazımdır, bunların daha çok inkişaf etmesi lazımdır. Ve hem de bize de lazımdır ki biz de əlaqələrimizi, imkanlarımızı birleştirerek bu istiqamette daha çox ölkəmizə, cəmiyyətimizə fayda verir. Özbekistan da təbii resursları ilə zəngin bir ölkədir. Ən vacibi onun işləyə bilən, zəhmətdən qorxmayan özbək xalqı var, insanları var. Yəni bu insanların, mənə elə gəlir ki, bu insanlarla hər şeyi fəth eləmək olar. Yəni yaşasın şəhli Özbekistan, yaşasın hür, azad, barış içinde olan Azerbaycan. Azerbaycan'da dünya ahliga namoyish qilishga arzigulik yodgorliklar ko'p. Ulardan biri Baku shahrida joylashgan Icheri shahar majmuasidir. U ochiq osmon ostidagi muzey hisoblanadi. Bu qadimiy makon o'zida yuzlab tarixiy yodgorliklarni mujassam etgan bo'lib, shu bilan bir qatorda jahon sivilizatsiyasining markazi hisoblanadi. U Azerbaycan xalqining qadimgi an'analariga suyangan holda barpo etilgan davlatchilik ramzi bo'lib, qadimda buyuk Shirvon shohlarining poytaxti bo'lgan. Baku markazdagi qal'a devorlari ortidagi qadimgi shahar o'ziga xos infratuzilmali tirik tarixdir. Xalq orasida qal'a yoki shunchaki qadim shahar, qadim shahar deb ataladigan Icheri shahar Bakuning tarixiy dahasi, shuningdek tarixiy me'moriy qo'riqxonasidir. Icheri shahar qal'a devorlari bilan o'ralgan va yaxshi saqlanib qolgan. 221 metr kvadrat maydonlik qo'riqxona hududida 1300 dan ziyod oila istiqomat qiladi. Arxeologik tekshiruvlar natijasida 8-9 asrlardan boshlab Icheri shahar hududida aholi zich joylashganligi va bu yerda hunarmandchilik va savdo rivojlanganligi aniqlangan. 15 asrda Shirvonshohlarning saroyi нашей обсерватории изучения физики Солнца и солнечно-земных связей, физика крупных планет, физика галактик, физика звезд и двойных систем. Развивается наука, у нас есть
достаточно хорошие результаты на мировом уровне. Сейчас из-за того, что наше правительство уделяет очень большое внимание на развитие космических наук, в том числе астрофизики. Вы сами видите здесь, что здесь все в очень хорошем состоянии. У нас в 2013 году обсерватория сдана после перестройки. Здесь были выделены достаточно большие деньги. Наши телескопы, оборудование перестроились, обновились, и дома, и все построили. То есть обсерватория сейчас находится на высоком уровне. И, соответственно, к этому у нас и наука на нормальном уровне, и достижения нормальные. Из-за того, что наш телескоп в хорошем состоянии, сейчас мы увидим наш двухметровый телескоп, главный инструмент, из-за этого нам удается заключить договора со многими научными центрами мира. Расадхонага орнатилган телескоплар, har xil uskuna va jihozlar samoni tadqiq etishda muhim ahamiyatga ega. Qisqacha qilib aytganda, mazkur maskan ilm-fan taraqqiyotidagi o'rni va ahamiyatiga ko'ra mamlakatimizdagi Maydalak observatoriyasiga o'xshab ketadi. У нас очень хорошие результаты в области солнечно-земных связей, так называемых космических погода. Это когда огромная масса плазменная, масса выбрасывается от Солнца и попадает на магнитосферу Земли, вызывает магнитные штормы, внутри которых мы живем. Это возмущение влияет на техносферу, биосферу, на здоровье людей и так далее. Мы моделируем эти процессы, потом используем для диагностических целей. Вот в этой области у нас достаточно серьезные результаты. Количество научных сотрудников у нас порядка 65, а общее количество 150. У нас огромная территория, поэтому технический персонал здесь тоже требуется. Кроме этого, в Баку у нас находится Бакинский центр. Это, значит, у нас в зимнее время там наши люди работают, а наблюдательное время по графике приезжают, здесь хорошие условия, живут и ведутся ночные наблюдения, потом обрабатываются. Hududdagi yirik turistik markazlardan biri Shamaxi tumani hududida joylashgan Temirchilar qishlog'idir. Tog'u toshlar orasida joylashgan bu qishloqda mo'jazgina hunarmandchilik muzeyi mavjud. Muzeyning yonida esa hunarmandlar ustaxonalari joylashgan. Bu yerda Azar xalqi qadim-qadimdan oila xo'jaligida ishlatib kelgan anjomlar va milliy liboslarni uchratish mumkin. Ustaxonalar shu yerning o'zida ularning tikilish yoki tayyorlanish jarayonlarini ko'rsatib berishlari mumkin. Dede baba bizim sənətimiz dəmirçiliyi oldu. Yani bu sənət nə çörək qazanmışıq. Bu sənət bizim ulularımızdan qalıb. Yani bizim eradan qabaqda bu sənətlərlə məşğul olurlar. İndi hal-hazırda bax burada işlədiyim işlər, təmir işləri var, restorasiya işləri var, yəni ki bərpa işləri var. Bu sənətdən biz zövq alırıq. Bax güyüm deyir, qədimi malları da yığıb qoyuruq bura, təmir edirik, nal düzəldirik, bıçaq düzəldirik, balta düzəldirik, nərdlər düzəldirik və başqa adamların da əl işləri var ki, gətirib burada qoyurlar, çörək qazanırlar. Dəmirçi kəndinin mənası iki dənə sözdən ibarətdir. Bir dəm, bir də dəmirçi. Dəm, irki. Deməli, dəmiri döyənə və körücü olana dəmirçi deyilər. Dəmirçi sözünün mənası budur. Çoxlarına, çox gəlir bura turistlər gəlir, qardaş ölkələrdən, Üzbekistanla, Kazakistanla, Tacikistanla, Qırğızistanla, Amerikadan, Avropadan biz maraq dairəsi oyadıb onlarda ki, bu dağlarda bunlar nə cür yaşayırlar, nə cür işləyirlər. Dəmirçiyə iki şey lazımdır sadə, bir kömür, bir də dəmir. Döyürsən, düzəldirsən, cəmaat da razı qalır. Biz qədim xalqıq. Mana bu joy esa Navoyxona. Bu yerda Azərbaycan xalqının milli non yopish usullarını görüş mümkün. Unumuzu əliyəndən sonra isti su hazırlayırıq. Acıtmamız var, acıtma tökürük. Ona duzumuzu tökürük. Qəşəkcə onu bir qəşən isti su ilə xəmirimizi yoğurub peş tərəfə isti yerə qoyuruq. Acıyandan sonra biz onu bir iki saat o acıyandan sonra kündələrə bölürük. 10-12 kündə olandan sonra gəlib həmən bu odundan şax yandırırıq. Onu yandırandan sonra közə düşəndən sonra tərtəmiz yığırıq bir yerə. Kündələrimizi bir-bir daşıyıb gətirib həmən belə şeylərdən istifadə eləyib qəşən qızardırıq çörəkləri bir-bir təhvil veririk. Kim istəyir?
O aparıb belə nöşicanla yeyir. Bir gündə o yapıram 60-70, 100-dən də çox yapan vaxtım olur. Bəli. Yəni ki, mənə bir yandırmağa 30-un yapmaq olur. Hə, bir dənə, bax belə bircə dəfə yandırmışam bu cür, 30 yapmışam. Ayşə, orada doğrayarlar da falan. Yəni bu çörək heç bir yerdə bişmir, hər yer bişirir. Çox müxtəlif yerlərdə çörək hazırlanır. Ancaq dəmirçi çörəyi yedinir, üstündədir, numunədir, yaxşıdır. Hə, yəni həmi dadında, həmi bişməyində, qaz ilə bişirilmədiyinə görə, közünə çox dadlı olur. Turizm Azərbaycan iqtisodining muhim qismini tashkil etadi. 1980-yillarda mamlakat mashhur turistik maqom bo'lgan. Hozirgi kunda Azərbaycan diniy turizm, kurort va sog'lomlashtirish turizmi uchun ommalashgan joy bo'ldi. Azərbaycan turizmini elit turist joy sifatida rivojlanishi Azərbaycan davlatining ustunligi hisoblanadi. Turizmni Azərbaycan iqtisodiyotining eng daromadli sohalaridan biriga aylantirish davlatning milliy strategiyasi hisoblanadi. Azərbaycandagi Juma Jomi masjidi nafaqat Azərbaycan, balki yer yuzidagi eng ko'hna va qadimiy masjidlardan biri hisoblanadi. Manbalarda qayd etilishicha, u Hijriy 743-yilda Abu Muslim rahmatullohi alayhi tomonidan bunyod etilgan. Shundan buyon bu yer muntazam ravishda ishlab, musulmonlarning fayzli ibodat maskanlaridan biri bo'lib kelmoqda. Xullas, parlament saylovi munosabati bilan Azərbaycan Respublikasiga qilingan safar mana shunday tafsilot va taassurotlarga boy bo'ldi. Bu haqda ko'rsatuvimizning keyingi sonlarida yana to'xtalamiz.